Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sona dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 4 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 4 otaqdan ibarətdir. Mərtəbə arası monolit betondur. Şəxsi özünə tikilmiş evdir. Ətrafı da tam yaşayışdır. Güllü çiçəkli həyət evidir. Ev yerləşir Xəzər rayon Buzovna qəsəbəsində. Ayda parka yaxın məsafədədir. Yolu asfaltdır. Sənət kubcadır. Evin və torpağın. Satış zamanı əşyalar da evdə qalacaq. Qiyməti 300 min manat. Real alıcıya endirim mümkündür. Evin dörd bir tərəfinə keçid var. Həyətdə besedkası, mangalinisi və yay mətbəxi də var. Ətrafda tam yaşayışdır. Bura yay mətbəxidir. Satış zamanı qeyd etdiyim kimi əşyalar evdə qalacaq. Qiymət 300 min manat. Real alıcıya endirim mümkündür. Daxil olaq evə. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Birinci mərtəbədə dəhliz, mətbəx, hamam, sanitar qovşaq və qonaq otağı yerləşir. Satış zamanında qeyd etdiyim kimi əşyalar evdə qalacaq. Girişdə sol tərəfdə qonaq otağı. Tam təmirli həyət evidir. Qiymət 300 min manat. Yerləşdiyi yer Xəzər rayon Buzovna qəsəbəsi. Dəhlizdən sağda hamam və sanitar qovşaq. İkisi birlikdə. Qalxaq ikinci mərtəbəyə. Bura ikinci mərtəbənin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. İkinci mərtəbədə 3 yataq otağı, hamam, sanitar qovşaq və balkon yerləşir. Solda bir otaq. İkinci yataq otağı. Və üçüncü yataq otağı. Bu yataq otağın daxilində qardrobu və hamam və sanitar qovşağı var. Və buradan da balkona çıxış var. Və girişdə dəhlizdən sağda isə mətbəx yerləşir. Qeyd etdiyim kimi satış zamanı əşyalar evdə qalacaq. Mən elanı təkrarən yeniləyim. Xəzər rayon Buzovna qəsəbəsində Ayda parkın yanında 4 sot torpaq sahəsində şəxsi tikili 2 mərtəbə 4 otaq həyət evi satılır. Mərtəbə arası monolit betondur, sənədi kubcadır. Paket kubcadır, ipoteka üçün də yararlıdır. Evin qarşısında bir obyekti də var. Hal-hazırda 300 manata icarədədir. Ətrafı da tam yaşayışdır. Satış zamanında əşyalar evdə qalacaq. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.